Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız hüquqşünas Ələsgər Məmmədlidir. Biz onunla referendumdan və konstitusiyaya ediləcək dəyişikliklərdən danışacağıq. Hoş gəlmişsiniz Ələsgər bəy. Təşəkkür edirəm. Konstitusiyaya ediləcək dəyişikliklərdə narahat edici məqam nədir sizcə? Bəzi hüquqşünasların fikrincə layihə ilk öncə onu vurğulayırlar ki, hüquqi və texniki cəhətdən təkmil deyil. Siz necə düşünürsünüz? Mən hüquqi texniki tərəfə keçmədən öncə ümumiyyətlə bu prosedurun başlaması prosesi ilə bağlı da ciddi problemlər görürəm. Çünki konstitusiya elə bir sənəddir ki, bu cəmiyyətdə bütün vətəndaşların birgə razılaşdığı və özləri tərəfindən müəyyən etdiyi dövlət prinsiplərinin formalaşması çərçivəsində dövlətlə vətəndaş arasında bir sərhəddi müəyyən edən bir sazişdir. Və bu sazişdə hər hansı bir dəyişiklik olursa, hökmən o cəmiyyətin xəbəri olmalıdır. Ya da cəmiyyətdən sifariş gəlməlidir. İndiki halda konstitusiya olunan bu referendumda nəzərdə tutulan dəyişikliklər, 29 dəyişikliyi nəzərdə tutulur. Bunun hər hansı biri ilə əlaqəli olaraq bugünə qədər nə siyasilər, nə siyasi partiyalar, istər müxalifət, istər iqtidar, nə idarə etmədə olan hakimiyyətin icra qolu, nə parlament, nə də məhkəmə strukturunda bu çərçivədə, konstitusiyada problem var, bunlar dəyişməlidir deyə gündəmdə məsələ olmuyor. Yəni, tamamilə göydən düşmə, bir dəyişiklik paketi çıxıb ortaya. Bu, ümumiyyətlə, konstitusiya kimi bir sənədin bu və ya digər formada dəyişməsi baxımından çox yanlış bir metoddur. Sizcə, konstitusiya hökmən cəmiyyətin içərisindən ictimai rəydə bişərək, ələnərək gəlməliydi. İndiki halda belə bir ehtiyac vardırsa ki, bu əsaslandırıla bilərdi və bunlar cəmiyyətə təqdim olunardı, müzakirə olunardı. O zaman bunun həm hüquqi aspektləri, həm texniki tərəfləri, bunun nə qədər konstitusiyaya uyğun müddəa olduğu, yaxud da nə qədər texniki və qanunda və digər normativ sənədlərdə olması zərur olan dəyişikliklər olduğu, o zaman müzakirə olunardı. Amma indiki halda düşünün ki, mətnin elə mətn var ki, orada, məsələn, bu günlərdə mən bundan bağlı bir Facebook səhifimdə də paylaşım etmişdim. Maddənin ifadə şəkli elədir ki, ümumiyyətlə 68-ci maddəyə məsələn əlavə olunan birinci bir hissə. Birinci hissədə elə bir ifadə göstərilib ki, ümumiyyətlə bizim dil quruluşuna uyğun deyil. Yəni, oxuyan heç bir kəs onu anlaya bilməz ki, orada nə nəzərdə tutub. Qarşınızda var, bəlkə baxarsız oxuyarsın. Demək istədim budur ki, nəinki texnika, hətta dil üslubuna belə vaxt verməyiblər ki, bu heç olmasa hansısa dilçi baxsın. Sizcə tələskənliyin səbəbi nədir? Tələskənliyin səbəbini mən faktik olaraq real ehtiyaclarda görmürəm. Yəni, bugün gündəmdə olan hansısa ciddi bir problemin həlli üçün bu addım atıldı demək doğru deyil. Çünki başqa, məsələn, Türkiyə kimi başqa ölkələrdə bu və ya digər formada konstitusiyanın problemi var və tərəflər bunu uzun illərdə müzakirə edirlər ki, dəyişək, bunu belə edək, bunun fərqli mövqələr var. Bizim konstitusiyada bu təklif olunan məsələlərlə bağlı, ümumiyyətlə, bugünə qədər gündəmdə heç bir mübahisə olmayıb, heç bir hətta fikir olmayıb. Məsələn, vitse-prezidentliyin üstünün gətirilməsi fikir olmayıb. Yaxud da hüquq və azadlıqlara mövcud olan, deyək ki, bərabərlik 25-ci maddəyə, bərabərlik maddəsinin hansısa dəyişiklik təklifi olunacağı gündəmdə olmayıb. Yaxud ifadə azadlığı ilə bağlı olmayıb. Demək istədiyim budur ki, maddələri bir-bir, mülkiyyətlə bağlı olmayıb. Hansısa problem doğar, o problemin həlli üçün siz bu və ya digər formada təkliflər verərsiniz. Bu aspektdən mən hüquqi bir zərurətin konkret olaraq mövcudluğu haqqında düşünmürəm, amma siyasi qayğılar ola bilər. Sözsüz ki, siyasi qayğılar var ki, bu çıxıb ortaya. Bu siyasi qayğıları da yenə düşünürəm ki, konkret olaraq siyasi tərəflər cəmiyyəti izah etməli idi ki, onun siyasi qayğısı nədir? Məsələn, mən təxminən öz fikirlərimi deyə bilərəm ki, deyək ki, mülkiyyətlə bağlı məsələ, yaxud da torpaqla bağlı olan 29-cu maddəyə nəzərdə tutulan dəyişikliklər, bu və digər formada bəlkə Bakıda çox sayda ev söküldüyü zaman bu problemlər çıxdı, istər Sovetski məhləsində, istər qış bulvarı zamanı, istər fərqli yerlərdə. Bəlkə bu əmlakın hansısa səbəbdən özgəninkiləşdirilməsi məsələsi bu çərçivədə konstitusiyanın bu maddəsinə ehtiyac hiss ediblər. Yaxud da digər bir torpaqla bağlı olan hissəsi ki, torpaq hansısa effektiv istifadə səbəbindən mülkiyyət hüququ məhdudlaşa bilər kimi bir müddəanın gətirilməsi legitim bir anlayış deyil. Amma ola bilər hansısa qayğıdan, xüsusən torpaqların son illər effektiv idarə olunmadığı, effektiv
istifadə olunmadığı və bunun da doğal, təbii səbəbləri olduğu əslində var ortada. Yəni, insan kəndçiliyi torpağına ekmir. Çünki torpaqda maya dəyərinə qoyacağı vəsait orada gələcək gəlirə uyğun deyil. Maya dəyər daha yüksəkdir. O zaman o torpaq ekməyə və əlavə pul xərcləməyə ehtiyac yoxdur. Sonra toxunması daha gəlirli olur. Əslində, buna yönəlmək lazımkən torpağı bundan illər öncə 91-ə qədər mövcud olan kolxoz sisteminə və ya safxoz sisteminə keçmə düşüncəsi ilə torpağı hansısa dırnaqarası effektiv istifadə məqsədi ilə vətəndaşın əlindən almaq və buna da hüquqi legitim bir qılıf hazırlamaq əlbəttə ki, normal anlayışda hüquq çərçivəsində mülkiyyət hüququnu məhdudlaşdıracaq əsaslardan deyil. Bu aspektdən, yəni siyasi qayğı var ya da iqtisadi qayğı ola bilər, amma bunların heç biri bir hüququn tələb etdiyi zərurət kimi qarşımıza çıxa bilməz. Bəs sizcə həmin torpaqla bağlı, torpaq mülkiyyətlə bağlı müddialar insanların mülkiyyət hüququnu məhdudlaşdıracaq mı? O dəyişikliklər qəbul olunacağı tədbirdə? Əslində, mən onu vurgulamaq istədim ki, mülkiyyət hüququ ən təməl, fundamental insan hüquqlarından biridir. Hələ düşünün ki, 1215-ci ildə Magna Carta imzalanan zaman kralın səlahiyyətlərini İngiltərədə məhdudlaşdırarkən ilk onun torpaqla bağlı səlahiyyətləri məhdudlaşdırmaq istəmişdi mülkədarlar. Yəni, artıq 700-800 ildir müasir dünyamıza gələnə qədər, dövrümüzə gələnə qədər daim ən təməl, ən fundamental hüquq kimi mülkiyyət hüququ götürülüb. Və mülkiyyətin də ən təməl daşınmazı torpaqdır. Bu baxımdan, əslində, Sovet hökumətindən imtina olunarkən nədən torpaq hər kəsə paylandı? Çünki o təbii haqdır eyni zamanda insanlar. Və bu təbii haqq üzərində hansısa süni səbəblərlə, qeyri-legitim səbəblərlə mülkiyyət hüququ məhdudlaşarsa, bu fundamental hüququn özünü zədələr. Bu baxımdan da hansısa effektiv istifadə, ifadə tərzinə baxın, effektiv istifadə ya da səmərəli istifadə. Bura istədiyiniz şeyi qoya bilərsiniz. Mənə görə səmərəli istifadə anlayışı ilə idarə edən bir başqasının səmərəli istifadəsi eyni olmaya bilər. Mənə görə, məsələn, 1 hektar torpaqdan 100 manat gəlir əldə etmişəmsə, bu mənim üçün səmərəli ola bilər, kim üçünsə 10 min əldə etmişsə, səmərəsizdir. Yəni, bu aspektdən səmərə ifadəsinin özü hüquqda məhdudlaşdırmaq üçün əsas ola bilməməlidir. Konkret meyarlar ola bilər. Mülkiyyəti, məsələn, hansı halda məhdudlaşdırırsınız, deyək ki, konvensiyanın özündə, Avropa İnsan Hüquqları Konvensiyası qoşulmuşuq, məhdudlaşdırmaq üçün əsaslar var. Amma bu əsaslar onsuz bizim qanunlarda vardır. Təzədən konstitusiya səmərəli istifadə kimi bir səbəbi məhdudlaşdırmaq üçün, həm də fundamental hüququ məhdudlaşdırmaq üçün əsas kimi götürsəniz, bu əlbəttə ki, legitim olmayacaq və eyni zamanda vətəndaşa da gələcəkdə zərər verəcək. Yəni, sabah düşünün ki, sizin əlinizdə olan torpaq biriləri, bir yerli icra hakimiyyəti ya bələdiyyə səmərəsiz istifadə edib deyə zəbt etdi. Və bunu da konstitusiyaya uyğun etdi, çünki konstitusiyada bu müddə var. Bu nə qədər legitim olacaq? Bu nə qədər ədalətli olacaq? Bu cür məsələlər Avropa Məhkəməsinə qədər mübahisələndirsə nə baş verəcək? Əslində, işin ən ciddi məncə mübahisəli tərəfi də odur ki, zaman-zaman bizim konstitusiyamızdakı hierarxiyaya baxaraq deyirlər ki, konstitusiya Azərbaycanda bütün sənədlərin üstündədir. Bu təbiidir, bu belədir. Sonra da sayırlar, referendumla qəbul olunan aktlar, sonra gəlir Azərbaycanın qoşulduğu beynəlxalq hüquq sənədləri, beynəlxalq sənədlər, o cümlədən konvensiya və s. Yəni, hierarxiyada, konstitusiyadan sonra ikinci yerdə durur. Birinci yerdə referenduma qəbul olmaqlar, sonra bu. Amma praktikaya baxdığımızda, düşünün ki, konstitusiyayı siz dəyişdirdiniz 29-cu maddəyə və qoydunuz orada səmərəli istifadəyə görə torpaq hüququ, mülkiyyət hüququndan məhrum etdiniz insanı. Bu da getdi Avropa Məhkəməsinə və Avropa Məhkəməsi qərar çıxardı. Avropa Məhkəməsi nəyə istinadən qərar çıxaracaq? Bizim konstitusiyamı yoxsa konvensiyamı? Əlbəttə ki, konvensiya. Və konvensiyada bu əsas deyil məhdudlatma. Deməli, pozuntu qəbul olunacaq. Pozuntu qəbul olunduğu zamanda pozuntunun icrası dövlət üçün məcburidir. O zaman 46-cı maddə gərək Azərbaycan öhdəlik götürüb ki, Qarabağ istisna olmaqla digər ərazilərdə Avropa Məhkəməsi qərarını tətbiq edəcəm. Deməli, siz Avropa Şurası üzvüsünüzsə, məhkəmənin yurisdiksiyasını qəbul etmişsinizsə, sizin bundan kənara çıxma şansınız yoxdur. 49-cu maddə sizə qeyd şərt qoymur ki, siz hansı halda icra edə bilərsiniz, hansı halda edə bilməzsiniz. Siz bir mənalı etməlisiniz deyə öhdəlik götürmüşsünüz. Və bunu siz götürmüşsünüz, sizə kimsə məcbur etməyib. Belə olan halda əlbəttə ki, konstitusiyanın bu müddəası gələcəkdə konvensiyanın ziddiyyət təşkil etdiyi üçün istənilən mübahisədə Azərbaycan hökuməti məğlub tərəf kimi, daha doğrusu Azərbaycan əleyhinə qərarlar çıxacaq və onlar da icraya yönələ biləcək. Təbii ki, Azərbaycan Avropa Şurasında qalmağı düşünürsə, yoxsa bax Azərbaycan desə ki, mən bu konstitusiyadan sonra da Avropa Şurasında imtina edirəm, məsələn, mənə sürpriz olmaz bu, çünki bütün ehtimal bura aparır.
Ve o zaman artık belə bir qayğı olmaz. Yani sen milli hüququnda ne istiyorsan, ister legitim olsun, ister qeyri-legitim olsun, ister adaletli, adaletsiz, siz artık öz cəmiyyətinizə onu məcburən tətbiq edə bilərsiniz. Ama bu beynəlxalq hüquq prinsiplərindən zidd olacaq. Bu çərçivəyə məsələ yanaşsaq, ayrıca mən onu da qeyd edeyim. Mən özüm də konstitusiya baxımından mütəxəssisəm və mənim elmi işim Azərbaycan konstitusiyasında hakimiyyət bölgüsü olub Türkiyədə 2001-ci ildə. Mən burada çox ciddi bir qüsur nədə görürəm. Konstitusiyanın yaradarkən bilirsiniz ki, iki qayğı olur həmişə. Bir, güc, dövlət gücü, bir də vətəndaşın hüquq və azadlıqları. Devletin gücünü məhdudlaşdırmaq üçün, devletin gücünü konkret olarak sərhəddə istifadə etmək üçün konstitusiya hökmən bir özünü qoruma mexanizmi qoyur. Bizim konstitusiyamızda bu mexanizm 71-ci maddədə müəyyən olunub. Deyir, hakimiyyətin heç bir qolu, nə qanunverici, nə icra, nə məhkəmə, mövcud konstitusiyada mövcud olandan artıq hüquq və azadlıqları məhdudlaşdıra bilməz. Ayrıca bir digər təminat da olur ki, konstitusiyanın 3-cü fəslində, yəni hüquq və azadlıqların göstərildiyi 24-cü maddədən ta 71-ci maddəyə qədər olan 3-cü fəsilə olacaq dəyişiklik və əlavələr referenduma çıxarıla bilməz o halda ki, o Azərbaycanın konstitusiyasına və ya beynəlxalq aktlara ziddir. Deməli, 156-cı maddə bunu bir mənalı olaraq qadağan edibdir ki, biz belə bir məsələni, məsələn, deyək ki, səmərəli istifadə adı ilə torpaq hüququnun, mülkiyyət hüququnun məhdudlaşdırma nədir? Beynəlxalq hüquqda olandan artıq məhdudlaşdırmadır. Deməli, siz bunu referendum ilə onu çıxara bilməzdiniz. Bizim problem odur ki, Konstitusiya Məhkəməsi rəy verərkən bu məsələlərdə çox səhti yanaşdı və bu 156-cı maddənin tələbinə əhəmiyyət vermədi. Məncə, Konstitusiyanın bu formaya, bu şəkilə gətirilməsinin ən böyük günahkarı gələcəkdə bugünkü Konstitusiya Məhkəməsi olacaq. Çünki o rəy verərkən 156-cı maddənin tələbini, xüsusən 3-cü fəsillə bağlı ki, orada 14 maddə nəhat edir bu referendumda, dəyişikliklərdə. Bunun hər birində konkret olaraq, hamısında olmasa da bir çoxunda hüquq və azadlıqları mövcuddan daha çox məhdudlaşdırma istəyi var. Bu isə həm də beynəlxalq hüquqa zidd şəkildə. Bu isə bilavasitə olmaz şərtlərdən biriydi. Yəni bu referenduma çıxarıla bilməzdi bu məsələ. Bu baxımdan mən bugün üçün bəlkə ciddi bugün mübahisə yaratmır, çünki siyasi tərəflər bu və ya digər formada çox aydın özünü ifadə edə bilmir. Məsələlərin çox ciddi hüquqi biz müzakirəsinə keçmirik ona görə ki, bəzən deyirlər ki, onsuz ya elə oldu ya belə, onsuz da tətbiq olunmur. Dolayısıyla yəni konstitusiyada nə qədər ideal oldu, olmadı, onun heç bir önəmi yoxdur, praktikada problemlər var. Amma mən belə görmürəm, gələcəkdə məhz bugün üçün bu referendum aktının özünün hüquq çərçivəsində, gerçək hüquq adamları tərəfindən əgər müzakirə olunacağını görsək, keçmişə yönəlik görsək, təbii ki, gələcək deyirəm, yəni bizdən sonraki nəsillər bizi qınayacaq ki, bunlar bu qədər açıq hökum varkən necə gediblər, bu müddəaları dəyişdiriblər. Bəzi hüquqşünaslar bildirirlər ki, siyasi dəyişikliklərin, təklif olan siyasi dəyişikliklərin bir ismi hakimiyyətin bölünmə prinsipi üzrə balansı pozur. Sizcə mən, doğru təsbitdir mi bu? Əslində bunu ona görə vurguladım ki, mənim konstitusiya ilə bağlı elmi işim bilavasitə hakimiyyət bölgüsü prinsipi baxımından idi. Azərbaycan konstitusiyada hakimiyyət bölgüsü. Onu qeyd edim ki, 95-ci ildə konstitusiya qəbul olunan çərçivədə də hakimiyyət onsuz da tək tərəfli olaraq üç qol arasında, yəni qanunverici icra və məhkəmə qolları arasında icranın lehinə pozulmuş vəziyyətdə idi. Məsələn, 7-ci maddədə də deyirdi ki, deyək ki, qanunvericilik səlahiyyətini parlament həyata keçirir, icra səlahiyyəti prezidentə məxsusdur. Yəni, məxsusdur ifadəsi ilə həyata keçir ifadəsi çox ciddi bir, yəni ifadə tərzi baxımından ciddi şəkildə mübahisə mövzusudur. Məxsusluq nə deməkdir? Sahiblik deməkdir. Əslində isə o da həyata keçirir, yəni o səlahiyyətlər. Ona məxsus deyil. Amma ifadə tərzi konstitusiyada belə. Və eyni zamanda, məsələn, məhkəmənin təminatçısı prezidentdir. Hakimiyyətin bir qolunun təminatçısı o bir qolu ola bilməz əslində normalda. Bunun konstitusiya olar təminatı, devlət hakimiyyətində, hakimiyyətlərin müstəqilliyinin təminatı konstitusiya olar və konstitusiya o çərçivədə təmin edər bunu. Dediyim, bu 95-dən bəri bu mövcudkən biraz daha bunu dərinləşdirərək, məsələn, normalda indi bizim şəkili baxımından formal olaraq Azərbaycanda idarə etmə sistemi prezidentli üsul idarə etmə sistemidir. Baxmayaraq ki, bu klassik sistemdən fərqlidir və bizdə yarı prezidentli o respublika rejimində olan Fransadan da alınan və icranı gücləndirən amillər var. Bəzi parlamentar sistemlərindən alınan, məsələn, başnazirlik kürsüsünün mövcudluğu bu aspektdən amil var.
Və bütün bunların yanında bir də siz parlamenti, prezident tərəfindən, parlamentin vaxtından əvvəl deməli, ləğv edilməsi məsələsini gətirirsəniz konstitusiya, təbii ki, burada hakimiyyət qolları arasında balans ciddi şəkildə icranın lehinə pozulmuş olacaq. Ayrıca digər bir qüsurlu məqam, mən düşünürəm ki, qüsurlu görürəm bunu. Demokratiya bugün və ya dünənə qədər mövcud olan rejimlər içərisində ən ideal olmasa da, amma tətbiq olunan ən geniş şəkildə xüsusən katılımcılığı, xüsusən pluralizmi təşviq edən və cəmiyyətin iştirakçılığını təmin edən ən uyğun sistemdir. İdeal deyil, amma ən uyğun sistemdir. Və demokratiyada ən önəmli məqam nədir? Seçimlə hakimiyyətə gəlmək, seçimlə limitləşdirilməsi, müddətlə limitləşdirmə hakimiyyətin müddətini və s. Yəni, bundan yaxşı hələ ki, bir sistem tapılmayıb. Yəni, bunu necə edirsiniz? Siz ancaq xalqın bizim hakimiyyətin mənbəyi xalqdır, birinci maddə konkret olaraq bunu göstərir. Xalqı təmsil edən şəxs hakimiyyətə gələr, ona verilən müddət ərzində hakimiyyəti idarə edər, sonra yeni müddətdə cəmiyyətə soruşar, davam etmək lazımdır, lazımdır, deyil. Amma buna da bir limit qoyursunuz, əbədi olaraq o şəxsi davamlı olaraq orada görmək yaxşı ola bilər, effektiv ola bilər, amma eyni zamanda demokratiyanın prinsipi deyil. Çünki dəyişim də demokratiyanın çox önəmli prinsiplərindən biridir. Bu aspektdə bizim konstitusiyamızda keçən 2009 referendumunda prezidentin səlahiyyət müddətinin qeyri-müəyyən, yəni o iki senzin, iki dəfə seçilmə məhdudiyyətinin götürülməsi özü kifayət qədər müzakirə və eyni zamanda da tənqid hədəfinə çevrildi, haqlı olaraq. İndi isə burada siz yeni bir məqam görürsünüz. Bu da vitse-prezidentlik və prezidentlik institutunun yaradılması. Ayrıca bu vitse-prezidentlik və prezidentlik institutunun başına gələcək şəxslərin seçki ilə heç bir əlaqəsinin olmaması. Yəni, normal prezident idarə etmə üsulu, deyək ki, Amerikada, Amerika prezidentinin bugün namizəd kimdirsə, Hillary Clinton yaxud da Trump kimsə, ya da dünən Obama və ya onun qarşı tərəfində olan şəxslər, bunlar öz vitse-prezidentlərini də cəmiyyətə təqdim edirlər və cəmiyyət onları ikisini bir arada seçmiş olur. Yəni, bilir ki, məsələn, Obamanı seçəcəksə, onun vitse-prezidenti kimdir? Clintonu seçəcəksə, vitse-prezidenti kimdir? Proses ələnmə cəmiyyətin özünün mövqeyindən keçir, seçkidən keçir. Amma indiki halda bizdə bu proses tamamilə kənardan gələcək, yəni prezident təyin edəcək, heç öncədən bəlli deyil və elə məqam ola bilər ki, bu bilavasitə prezidentin bütün səlahiyyətlərini prezident kürsüsü boşaldığı zamanda icra etsin. Bu artıq demokratiyanın o təmsilçilik prinsipini aradan qaldırır. Cəmiyyət bunu təmsilçilik kimi seçmədiyi halda bu hansısa dövrdə prezident olacaq. Bu, ümumiyyətlə, prosesdən sistem baxımından ciddi bir problemdir. İkinci məsələ də müddətin uzadılması təbii ki, 7 illik müddətin. Diqqət etsək, 7 illik müddət daha öncə, məsələn, Fransa konstitusiyasında vardı. Amma Fransa bu prosesdən imtina elədi, baxmayaraq ki, orada bir dəfə 7 il vardı. Yəni, bir il dəfədən sonra seçilə bilməzdi. Şimdi orada bu müasir demokratiyadakı tendensiya qəbul olunaraq 2 dəfə 5 ilə indirildi. Yaxud diqqət eləsək, Türkiyənin prezidenti, baxmayaraq ki, orada prezidentdə yox, parlamentar sistemdir. Yenə də orada prezident bir dəfə 7 il seçilirdi və parlament tərəfindən. Orada bu proses daha demokratik bir dəyər kimi xalq tərəfindən seçilmə və 2 dəfə 5 ilə olaraq müəyyən olundu. Yəni, 7 ili son 10 ilə baxdığımızda, məsələn, Fransa və Türkiyə imtina edib 7 ildə və 5 illik bir prosesə eniblər. Sadəcə son illər bizcə Rusiya 4 ildən 6 ilə çıxarıb prezident müddətini və indi bizdə 5 ildən 7 ilə çıxır. Bu aspektdən biz, mən düşünmürəm ki, attığımız bu addım mövcud konstitusiyadakı rejimi daha demokratik edəcək. Bunun heç argumenti də bu ola bilməz ki, seçkilər qısa müddət ərzində keçirdiyi zaman 5 ildən bir daha çox xərc çəkilir. Ona görə bunu 7 ilə uzadaq. O zaman növbəti addım bu ola bilər ki, ümumiyyətlə monarxiya keçək, orada ümumiyyətlə seçki yoxdur və əbədidir. Belə ilə də seçki xərcləri olmayacaq. Yəni, bu tip yanaşmaq çox qüsurlu yanaşmadır və mən düşünürəm ki, Azərbaycan konstitusiyasında həm yaş senzi, həm deməli, müddətlə bağlı 5 illik senz, həm də 2 dəfə seçilmə senzi təkrar bərpa olunmalıydı, nəinki ondan uzaqlaşdırmalıydı. Əksər ekspertlər, hüquqşünaslar vurğuluyurlar ki, indiyə qədər konstitusiyaya edilən bütün dəyişikliklər prezident hakimiyyətinin möhkəmlənməsini hesablanmış bir addımdır. Sizcə demokratik ölkələrdə necədir? Təcrübə, xarici təcrübə necədir? Ümumiyyətlə, uyğundumu yəni bu qadağalar, bu referendum dəyişikliklər? Mən bayaq vurğuladım, təkrar qeyd edeyim. Demokratiya
dünyada çoxluq, bütün dünya çoxluğunun, böyük çoxluğunun istifadə elədiyi bir rejim deyil. Təxminən 16-17% dünya əhalisi demokratik idarə etmə sistemində yaşayır. 83-84% isə qeyri-demokratik sistemlərdir. Bu baxımdan demokratiya hər yerdə geniş yayılmış bir anlayış deyil. Amma biz dövlət olaraq və millət olaraq 91-ci ildə müstəqilliyimizi yenidən bərpa edib və dünya sivilizasiyasına qoşulduğumuz zaman bir bəyanda bulunduq. Biz sivil, demokratik devletler sırasına qoşulduq. Bu çərçivədə də 47 Avropa Şurası üzvü olan ölkədən biriyik, bu çərçivədə ATƏT üzvüyük, bu çərçivədə BMT-də insan hüquqları bəyannaməsinə qoşulub və hüquq və azadlıqları qoruyacağımıza dair öhdəlik götürmüşük və s. Yəni, bu seçim Azərbaycan xalqının seçimidir ki, biz demokratik bir idarəetmə sistemi mənimsəmişik. Məhz bu çərçivədə biz 95-ci ildə Azərbaycan Konstitusiyasını qəbul etmişik. Demək istədiyim budur ki, biz hakimiyyətin bilirsiniz ki, gücü olur. Əlində silahı olur, ordusu olur, pulu olur, səlahiyyəti olur, qanun olur. Və hakimiyyət bu gücü gedərək geniş istifadə etməyə meyilli olur. Dünyanın hər yerində belədir. Söhbət Azərbaycandan getmir. Tarixə baxdığımız zaman, nədən, məsələn, Montesquieu'nun hakimiyyət bölgüsü prinsipini ortaya atması, məhz bundan doğub. Yaxud da John Locke'un, deyək ki, liberal devlət fəlsəfəsi, levitan deyirdi, əcdaha deyirdi devlətə. O anlayışın doğuşu Amerika sistemini ya da İngiliz sistemini mənimsəyib sonra Amerika'ya tətbiq etməyə ehtiyacı doğduğu zaman buradan doğmuşdu. Demək istədiyim budur ki, devlət həmişə çalışır, hüququnu əlində olan səlahiyyətləri geniş tətbiq etsin və tətbiq edəcəyi kimdir vətəndaşlar, cəmiyyət. Onların hüquqlarını daha çox alsın. Amma bunu məhdudlaşdıran təməl amil nədir? Konstitusiya və buradakı hakimiyyət bölgüsü prinsipi. Hakimiyyətdə də düşünün, dövlətin 3 qolu var, 3-ü də güclüdür. Vətəndaş dövlətə nəzarət edə bilmir. Hakimiyyət biri-birinə nəzarət etməlidir. Yəni, hakimiyyətin bir qolu, o birisinin gücünü, biri icra gücündədir, biri qanunvericilik gücündədir, biri isə ona nəzarət gücündədir. Əgər icranın əlində qanun da qəbul etmə olsa, ancaq özünə lazım olan qanunu qəbul edəcək. Məhkəmə ancaq icranın əlində olsa, ancaq onun lehinə qərar qəbul edəcək. Ona görə hakimiyyət bölgüsü prinsipi nədən zəruridir? Bu gücü öz içində tənzimləmək, gücü öz içində durdurmaq. Və konstitusiyada ona görə bu hakimiyyət bölgüsü prinsipi anlayışı var. Ona görə bu güclərin arasındakı sərhəd müəyyən edilir. Ona görə yazılıb ki, Milli Məclisin səlahiyyətləri budur. Ona görə yazılıb ki, prezidentin səlahiyyətləri budur. Ona görə yazılıb ki, məhkəmə müstəqildir və səlahiyyətləri budur. Yəni bunun doğuş səbəbinin altında yatan təməl prinsip budur. Dövlətin gücünü dövlətdən başqa heç kimsə məhdudlaşdıra bilməz. Ancaq güclər bir-birini məhdudlaşdırır. Hakimiyyətin hər üç gücü bir-birinə kontrol edir. İndiki halda biz bunun birini çox yüksəyə çıxarıb, digərlərini gedərək azaltsaq və ona birləşdirsək, ona tabi etsək, sözsüz dövlətin bu gücünə kontrol olmayacaq. Eyni zamanda bu güc gedərək yayılıb və cəmiyyətin özünü də baskı altında saxlayacaq. Bu isə rejim dəyişikliyinə aparıb çıxaracaq. Yəni istənilən halda bu geriyə baxaq, məsələn, Hitler hakimiyyətə demokratik yolla gəlmişdi, amma neyinə də hakimiyyətin bütün güclərini birləşdi. Sonra yavaş-yavaş bütün cəmiyyətin artıq seçkini falan buraxdı və tək başına Führer nəhayət bir dünyanın böyük bir fəlakətə apardı, çıxardı. Yəni, Azərbaycan üçün monarxiya təhlükəsi varmı? Monarxiya təhlükəsi deməzdim, çünki bu monarxiya nəsildən gələn bir şeydir. Azərbaycanda bu proses bitib yoxdur. Azərbaycanda amma rejimin, antidemokratik rejimlərin şəkli çox müxtəlif ola bilir. Demokratik rejimdən imtina etdisə, bunun totalitar idarə etmə də ola bilər, diktatura da ola bilər, yarı diktatura da ola, hər şey ola bilər. Amma önəmli olan demokratiya sadiq qalmaqdır. Və bunu heç kimsənin inisiyativində deyil. Kim desə ki, mən bu formada dəyişirəm, bu gücü də belə taraz saxlayacağım, bu mümkün deyil. Zamanla bu birini digərlərin ərdərək yox eləyəcək. Bax, bugün biz Türkiyədə proseslərdən bu və digər formada siyasi şərçilər narahatçılıq keçirir, deyir, gedərək güc mərkəzləşir, gedərək məhkəmə siyasi iradiyə tabi olur və daha dünən devlətin içində dərin devlət və ya paralel devlət prosesi çıxdı ortaya. Məlum oldu ki, gücü bir ələ topladığınız zaman, onu siyasi mülahizələrlə, hüquqdan kənara çıxaraq, hansısa qrupun inisiyativinə verdiyiniz zaman dövlət öz təhlükəyə düşür. Ona görə, mən burada bu ifadələr ona görə işlətməyəm ki, mən kimdənsə xoşum gəlir ya gəlmir. Ona görə işlərəm ki, bu prosesi heç kimsə tək başında əlində deyil durdursun. Əgər bu proses başlarsa, bu proses gedərək digərlərini yavaş-yavaş yox edə-edə böyüyər və sonra öz-özünü idarə edə bilməz. Çünki bunun axırı budur.
İstənilən halda demokratik rejimdə məhz bu avtomatik kontrol sistemi var. Güclər bir-birini avtomatik kontrol edir. İstəməsə də edir. Çünki qanundan doğan bir salay. Siz amma qanunu da dəyişib bunu bu şəkildə birin güclü, digərlərin güçsüz vəziyyətə getdiyiniz zaman bu sistem artıq öz-özünü kontrol edəməz vəziyyətə gələcək. Cəmiyyət də edəməzsə ki, bu da digər bir problemdir. O zaman artıq nəticə bəllidir. Bu dəyişikliklərlə prezidentə daha çox səlahiyyətlər verilir. Məsələn, bəzi ekspertlər bildirirlər ki, prezident qəflətən növbədən kənar prezident seçkiləri elan edə bilər. Həmçinin istənilən vaxt Milli Məclisi buraxa bilər. Xarici təcrübəyə əsaslansaq, nə dərəcədə hüquqi addımlardır bunlar? Milli Məclisi buraxma ilə bağlı mən hakimiyyət bölgüsü prinsipi baxımından prezidentli respublikanın belə bir hüququnun olmasının konkret olaraq parlamentin kifayət qədər hüquqlarının məhdudlaşdırılması və səlahiyyət dairəsinin çərçivəsinin öz funksiyalarını icra etmə baxımından funksionallığının məhdudlaşdırılacağı düşüncəsindəyim. Çünki parlament bu və ya digər formada düşünsə ki, bir dönəm ərzində, bir ildə iki dəfə o öz funksiyasını yerinə yetirərkən bəyənmədiyi bir Milli Bankın, Mərkəzi Bankın rəhbərini təsdiq etmədiyi üçün ümumiyyətlə, bütün parlament gedəcək. Artıq o öz funksiyasını icra edə bilməyəcək. Yəni, ola bilər ki, biz insanlar fərqli düşünsün, siyasi tərəflər var, parlamentdə 125 adam var və 63 nəfər düşünür ki, bu doğru deyil. Bu 63 nəfərin doğru deyil düşünməsinin qarşısında bunu dəyişmək və prosesə davam etmək lazımdır. Bunun üzərində durub və o məclisi göndərmək, əlbəttə ki, bu hakimiyyətin o birini digər kontrol etmək, qanunvericini icra üzərində nəzarət imkanları məhdudlaşdırmaq deməkdir. İkinci bir məqam, prezidentin prezident seçkilərinin yenilənmə səlahiyyəti. Bilirsiniz ki, prezidentin, ümumiyyətlə, prezident seçkilərinin müddəti konstitusiyada müəyyən olunmuşdur. Və konstitusiyada müəyyən olduğu üçün heç kimsə özü müəyyən edə bilməz nə zamansı prezident seçki keçirsin. Konkret olaraq hər il oktyabr, 5 ildən bir oktyabr ayında bu seçki olmalı idi ikinci həftəsi. İndiki halda erkən prezident seçkilərinin müəyyən olunma səlahiyyətini yenə prezidentə vermək o qədər böyük fərq deyil. Yəni, nəticə itibarilə onsuz bu konstitusiyadaydı və prezidentin özü müəyyən edir, öz icra strukturlarının formalaşmasının, icranın səlahiyyətlərinin və s. Bu aspektdən bunu mən çox böyük bir təhlükə görmürəm və ümumiyyətlə bu prezident seçkisinin yenilənməsi, yenidən xalqa inmək, yenidən rəy istəmək və yenidən demokratik bir prosesi formalaşdırmaqdır. Amma digər qurumun səlahiyyətini yenilənmək, artıq xoşu gəlmədiyi, yaxud da buna mane olan, bunu ayaq bağı olan tərəfi uzaqlaşdırma aspektindən bu müzakirə mövzusu ola bilir. Bu baxımdan parlamenti buraxma səlahiyyəti daha təhlükəlidir. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Mən təşəkkür edirəm. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız hüquqşünas Ələsgər Məmmədli idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.